Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişafı Fondu pandemiyadan zərər çəkən sahələrdə fəaliyyət göstərən hər bir sahibkara 3w.edefis.edf.gov.az elektron kredit platforması vasitəsilə güzəşli şərtlərlə dövlət zəmanətli kredit almaq imkanı yaradır. Kreditin məbləği 3 milyon manata dək. Faiz dərəcəsi 15% dək. Müddəti 3 ilə dək. Kredit üzrə güzəş dövrü 12 aya dək. Kreditlərin 60%-nə dək hissəsinə dövlət zəmanəti verilir. İlli faiz dərəcəsinin 50% həddində subsidiya almaq imkanı yaradılır. Sahibkarların 200 min manata dək kreditlər üzrə müraciətinə maksimum 7 iş günü, 200 min manatdan çox kreditlər üzrə isə 10 iş günü ərzində baxılır. Operativ xidmət, şəffaf məlumat mübadiləsi, güzəşli şərtlər, vaxta qənaət, sağlam rəqabət. 3w.edefis.edf.gov.az Elektron kredit platforması.